Hamıya salam. Unreal Engine daxilində dərslərimiz davam edir. Bugünkü dərsimizdə kino sahəsində, bundan əlavə oyun proqramlaşdırılmasında və eyni zamanda vizualizasiya sahəsində istifadə olunan işıqlandırma texnikaları haqqında danışacağıq. Daha sadə dildə desək, bugünkü mövzumuzda mühərrik daxilində istifadə olunan işıqlandırma texnikalarını ətraflı şəkildə sizlərlə öyrənəcəyik. Müasir kinematografiya və ümumiyyətcə vizualizasiya sahəsində 10-dan 14-ə kimi işıq mənbələrindən istifadə olunur. Bu işıq mənbələrinin hər birinin konkret gördüyü iş və özünə məxsus funksionallıqları vardır. İlkin öncə 3 nöqtədən işıqlanma texnikasını sizlərlə öyrənək. Bu işıqlandırma texnologiyasına 3-point lighting də deyilir. Burada K-lighting, fill lighting və backlighting adlanan işıqlandırma mənbələrindən istifadə olunur. Hal-hazırda səhnədə bu işıqlandırma texnologiyasının nümunəsini görürük. Məhz burada səhnədə də gördüyümüz kimi bir ədəd belə bir büst yerləşdirmişəm və bu gördüyümüz obyekti 3 nöqtədən işıq mənbələri vasitəsilə işıqlandırıram. Obyektimizin qarşı tərəfində gördüyümüz işıq mənbəyinə məhz bundan öncə dediyimiz kimi K-lighting adlanır. Bu işıq texnologiyasında K-lightingin əsas gördüyü iş obyektin bütün üz cizgilərini izləyiciyə çatdırmaqdan ibarətdir. Növbəti danışacağımız fill lighting adlı işıq mənbəyinin burada gördüyü iş əsasən dolğunlaşdırıcı işıq rolunu oynayır. Burada dolğunlaşdırıcı dedikdə nəyi nəzərdə tuturuq? İlkin öncə danışdığımız K-lighting adlanan işıq mənbəyindən gələn işığın gücü fill lightingə nəzərən daha çox olur və bunun da nəticəsində K-lightingdən əmələ gələn kölgələri və digər xoşagəlməz artefaktları obyekt üzərində yığışdırmaq üçün əsasən istifadə olunan işıq mənbəyi sayılır. Burada danışacağımız sonuncu işıq mənbəyimiz isə backlightingdir. Backlighting isə qabaq və arxa fonu ayırmaq üçün istifadə olunan işıq mənbəyi burada sayılır. Bu işıq mənbəyinə eyni zamanda fon işıqlanması da deyilir. Növbəti danışacağımız işıqlandırma texnikası yandan işıqlandırma texnikası adlanır. Eyni zamanda bu işıqlandırma texnikasına side lighting texnikası da deyilir. Bu işıqlandırma texnikasını istifadə etməkdə əsas məqsəd dramatik səhnələri vizuallaşdırmaqdan ibarətdir. Bu işıqlandırma texnologiyasında işıq mənbəyimiz obyektin bütün relyeflərini və kənar cizgilərini izləyiciyə çatdıra bilir. Növbəti danışacağımız işıqlandırma texnologiyası arxa işıqlandırma sayılır. Bu işıqlandırma texnologiyasına eyni zamanda backlighting də deyilir. Bu işıqlandırma texnologiyası horror tipli filmlərdə və oyunlarda əsasən geniş istifadə olunan işıqlandırma texnologiyası sayılır. Bu işıqlandırma texnologiyası izləyiciyə daha qorxulu suspense çatdırmaq üçün istifadə olunan işıqlandırma texnologiyası sayılır. Burada suspense dedikdə əsasən həyəcan hissi nəzərdə tutulur. Yəni bu işıqlandırma texnologiyası səhnədə istifadə olunan zaman səhnədə izləyici hər an hansısa bir pis hadisənin baş verəcəyindən xəbərdar olur. Məhz bu hissi izləyicilərə çatdırmaq üçün əsasən hal-hazırda danışdığımız backlighting adlanan texnologiyadan istifadə olunur. Suspense-in özü əsasən iki cür olur: açıq suspense və qapalı suspense. Burada açıq suspense zamanı izləyici təhlükəni açıq şəkildə bilir və təhlükənin əsasən personajı olacağı haqqında əvvəlcədən xəbərdar olur. Məhz buna açıq suspense deyilir səhnədə. Açıq suspense isə izləyiciyə çatdırmaq üçün təbii ki, vizuallaşdırma və oyun proqramlaşdırılmasında xüsusi level design və işıqlandırma texnologiyalarından dediyimiz kimi istifadə olunur. Amma burada vacib bir məqam ondan ibarətdir ki, açıq suspense istifadə olunan zaman əsas personajın özü bu haqda heç bir xəbər olmur. Misal üçün hal-hazırda nümunə üçün sizə belə bir tekstura göstərirəm. Gördüyümüz bu şəkildə əsas personajımız ona olan təhlükə haqqında heç bir xəbəri yoxdur. Lakin izləyicilər artıq əsas personaja doğru təhlükənin gəlməyi barədə burada xəbərdar olur. Məhz bu işıqlandırma texnologiyasına açıq suspense texnologiyası deyilir. Lakin ikinci növ qapalı suspense haqqında danışsaq, burada izləyici və əsas personaj təhlükə haqqında əvvəlcədən xəbərdar olur. Lakin həmin təhlükənin haradan olacağı barədə heç bir məlumat olmur. Misal üçün hal-hazırda Aliens filminin posterini görürük. Məhz bu film daxilində əsasən qapalı suspense-dən istifadə olunub. Məhz bu işıqlandırma texnologiyası sayəsində film olduqca maraqlı alınıb və izləyicilərə yetəri qədər həyəcan hissi yaşada bilir. Növbəti danışacağımız işıqlandırma texnikası high-key və low-key işıqlandırma texnikaları olacaq. Hal-hazırda ekranda high-key və low-key işıqlandırma texnikasına
aid olan nümunələri görürük. Sağ hissədə gördüyümüz Loki işıqlandırmasına danışarkən, bu işıqlandırma texnologiyası işləyən zaman əsasən burada istifadə olunan kadrlar kölgələrlə maksimal şəkildə doldurulur. Yəni bunu sağ hissədə burada nümunədən də görə bilərik. Və burada şəklin kölgələrlə doldurulması zamanı təbii ki, bu kölgələrlə doldurulma işıqlandırma texnikaları əsasında həyata keçirilir. Məhz bu zaman bu texnikanın istifadəsində əsas məqsəd daha öncə danışdığımız suspens, yəni həyəcan effektini daha da burada artırmaqdan ibarət olur. Burada sol tərəfdə gördüyümüz High-Key adlı işıqlandırma texnikasında isə kadrlar maksimal dərəcədə işıqlanır. High-Key işıqlandırma texnikasında kadrlardan asılı olaraq bu cür işıqlandırma texnikası izləyicilərə həm pozitiv, həm də negativ hisslər çatdıra bilər. Bu işıqlandırma texnikalarından başqa sərt və yumuşaq işıqlandırma texnikaları da mövcuddur. Bu işıqlandırma texnologiyalarını əsasən soft lighting və hard lighting olaraq adlandırırıq. Burada ilkin öncə hard lighting adlanan işıq texnikasından danışdığımız zaman əsasən bu işıqlandırma texnikası işıq mənbəyindən daha uzaq məsafələrdə yerləşən obyektlər üçün nəzərdə tutulmuş işıqlandırma texnologiyası sayılır. Yəni daha sadə dildə desək, obyektlər işıq mənbəyindən nə qədər uzaq məsafədə yerləşərsə, bu zaman hard lighting adlanan işıq texnikasından istifadə olunur və analoji olaraq obyektlər işıq mənbəyinə nə qədər yaxın yerləşərsə, bu zaman da təbii ki, soft lighting adlı işıqlandırma texnikasından istifadə olunur. Burada soft lighting adlanan işıq texnikasının istifadə olunmasında əsas məqsəd bundan ibarət olur ki, işıqlanan səhnədəki obyektlərin bütün nahamarlıqları və həmin obyektin bütün çatışmazlıqları bu işıqlandırma texnikası əsasında gizlədilə bilir və bunun sayəsində səhnədə olduqca keyfiyyətli kadrlar əldə etmək mümkün olur. Məhz bugünkü dərsimizdə mühərrik daxilində kinematografiya və vizualizasiya sahəsində ən geniş istifadə olunan əsas işıqlandırma texnikaları haqqında sizlərə məlumat verdim. Ümumiyyətcə, oyun proqramlaşdırılması və vizualizasiya işlərində bu işıqlandırma texnikalarından geniş şəkildə istifadə edib, öz proyektinizi təyinatı üzrə daha da maraqlı edə bilərsiniz. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Bugünkü dərsimiz bu qədər. Hamıya uğurlar.